Hoş geldiniz sizi hörmətli tamaşaçılarımız. Çok güzel bir məkandayıq. İndi sizə Azərbaycan ədəbiyyatının zirvəsi sayılan Dahi Nizami Gəncəvinin iki misrasını söyləyəcəm. Özünüz biləcəksiniz biz hardayıq. Bərdə necə gözəl, necə qəşəngdir, yazı da, qışı da, güldür, çiçəkdir, bəli. Bu dəfə Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı qədim Bərdəmizdədir. Bərdə torpağında qəhrəman oğullarımızın, şəhid oğullarımızın ailələrini ziyarətə gəlmişik. Və bizimlə bərabər könüllülər də bu missiyanı həyata keçirmək üçün bərabər bizimlə yola çıxıblar. Ötən proqramlarımızı izləyən daimi tamaşaçılarımız yəqin ki, şahidi olublar ki, biz elə keçən verilişimizdə Bərdədə hansı kəndlərdə, hansı şəhid oğullarımızın evlərini ziyarət etmişdiksə, o evlərdən hazırladığımız xüsusi reportajları sizlərin diqqətinə çatdırdıq. Bu dəfə də hansı oğulların evini ziyarət etmişik, bax verilişimiz elə buna hazırlıq. Bir oğuluz, bir ay yurdum, bayraqları indirən, hey, hey, bay yurdum. Bayrağında parıldan bir ulduz bir ay yurdum, bayrağları indiren hey hey bay yurdum. Biz bu heyete gələndə əziz tamaşaçılarımız bizi elə ilk qarşılayan şəhidimizin atası və şəhidimizin bacısı oldu. Səid və Nərminə bacı qardaş, bax bu ocağın övladlarıdır və bugün bu ocağın işığını yandıracaq tək bir övlad olaraq Nərminə qalıb. Allah onun yerində, yurdunda sizi əbədi eləsin. O çırağı hər zaman yandırasınız. Və bir söz dedi Nərminə mənə ki, biz heç o vaxtdan bu yana bu bağ tərəfə keçməmişik. Yəni bağı şəhidimiz Səid oğlumuz o qədər çox sevinmiş ki, meyvə ağaçlarını bu yana keçməmişlər. Yəni mənə elə gəlir ki, bugün könüllülərin gəlib, bax bu bağa girməyi, burada çay içməyi sizin üçün tamam başqa bir şey oldu. Əvvəla çox təşəkkür edirəm göstərdiyiniz dəyərə, diqqətə, qayğıya görə. Həqiqətən də yalan deyil ki, şəhidlər vurulanda yox, unudulanda ölür. Mən bugün bir daha şahid oldum ki, şəhidlər ölmür. Siz bugün bizim həyətimizə, bağımıza qədəm qoymaqla sanki bir yeni nəfəs gətirdiniz. Sanki Səidin nəfəsini özünüzlə gətirdiniz. Həqiqətən də bir bacı olaraq mən böyük qürur hissi keçirdirəm. Mən nə vaxtsa Səidə desəydim ki, sənin adından belə bir şeylər olar, bəlkə də o belə özü inanmazdı. Amma o hər zaman özü şəhidlərə qarşı qəribə bir həssaslığı olub, çox həssas uşaq olub şəhidlərə qarşı. Hətta mən ona hər zaman demişəm ki, o məqamı özünə arzulayıb. General Polad Həşimov şəhid olan məqamlarda o onun haqqında gedən sujetlərə baxanda bir kəlmə ilə izah elədi ki, əziz şəhidlərimiz, Rəbbim bizə onu da nəsib eləsin ki, biz sizin tökülən hər damla qanınızın qisasını alaq və mən bunu Allahdan ürəkdən istəyirəm. Hətta göz yaşları ilə istədi onu və mən bugün onu xatırlayanda görürəm ki, həqiqətən də şəhidlər seçilmiş olur. Şəhidlər öz arzularına, istəklərinə nail olurlar. O seçilmiş şəhidlərimizdən biri də Əziz ananın oğludur. Əziz ananın oğludur. Ana, sizdən icazəsiz həyətinizə girmişik. Könüllülərlə bərabər. Allah razı olsun hər birinizdən. Çox sevindim, sizləri gördüm. Allah hər birinizin köməyiniz olsun. Bir şəhid anası kimi elə bilin ki, bizi ucatdınız. Çox sağ olun. Allah razı olsun. Siz olsunuz da ucadasınız. Sağ olun. Hamımızdan yuxarıdasınız. Çox sağ olun. Allah hər birinizin köməyiniz olsun, gələnlərin hamısının ayağı var olsun. Zəhmət çəkmişsiniz. Heç bir zəhmət yox. Nəfəs verdiniz. Nəfəs verdiniz. Səidin nəfəsini verdiniz bu bağa. Həqiqətən də 2 ildir ki, biz bu bağa girmirik. Girmirik. Gördüyünüz kimi heç bir adətən təmizliyə, nə bilim, əkinə piçinə başlayardıq. Amma indi heç oradan meyvəni belə dərib yemirik. Arzular gül açan növrağ vətəndir. Hər şəhid məzarı qeyrət yerimiz. Ucalan üç rəngli bayraq vətəndir, onun qoruduğu torpaq vətəndir.
arzular gül açan. İnanın ki biz o cür hiss elədik ki, bugün səydim bu bağda bir nəfəs oldu, bir ruhlanma oldu, bir canlanma oldu. Axırıncı səfər bu işlərin hamısını o özü görüb. Səyid özü görüb, ağaçları rəngləmək. O qədər xoşlayırdı ki, bağ gözəl görsəsin. Bağ onun bir istirahət mərkəzi idi sanki. Bu bağ. Bu bağ. Adətən döşəkləri sərərdi, otardı, çay içərdi. Bu fəsil bizə daha çox xatırladır Səyidi. Yaz fəsli. Dağda, bağda, gəzməklərdə. Şəkillər çəkdirərdi, videolar çəkdirərdi. Ondan qalan xatirələr idi. Bəli, heç bir şeyi dəyişməzdim, dedi qapımızın ağaçları. Şəkillərinə baxsanız, görərsiniz ki, ancaq elə dağlarda gəzib şəkil çəkir, elə bir yerlərdə gəzib, elə yerdə onun xatirələri var ki, onun hər yerdə bir izi var. Bu gün qanıyla, canıyla bu torpağa, vətənə, bu Azərbaycan xalqını bütövləşdirilən oğulların qarşısında baş əyirəm. Bugün bu güllər bitirsə, bülbüllər oxuyursa, bugün bu canlanma varsa, bunların hamısını o 3000 şəhid qardaşlarımıza borçluyuq. Mən hər birinin ailəsinə Allahdan səbir diləyirəm, dözüm diləyirəm. Çətin dərdi olsa da böyük və qürurlu bir məsuliyyət daşıyıram. Mən hər zaman fəxr eləmişəm ki, mən Səidin bacısıyam. Mən bugün iki qat fəxr eləyirəm ki, mən Ədilov Səidin bacısıyam. Var olasınız, biz də sizinlə fəxr eləyirik. Sizin kimi belə Azərbaycanı sevən, Azərbaycana övladlarını gözünü qırpmadan qurban verən ailələrlə fəxr eləyirik. Başımızın tacısız ana. Çox sağ olun, Allah başınız həm ucə olsun. Necə ki, bizim oğullarımız hər kəsin başını ucə eləyir, bütün Azərbaycan xalqını. Həmişə başınız ucə olsun, var olasınız. Yəni sizin bizə belə mənəvi dəstək olanda biz daha da qürurlanırıq, ruhlu oluruq. Yaşamağa ümidimiz olur, yaşamağa az da olsa həvəsimiz olur ki, bizim oğullarımız unudulmur, yerdən çıxarılmır. Var olasınız həmişə. Siz var olasınız. Nə vətən bölünməz, nə şəhid ölməz, nə torpaq bölünməz, nə yiğid ölməz. Uğrunda canımdan keçən olmasa ya. Və Bərdənin Əyricə kəndinə gəldik, əziz tamaşaçılarımız. Bu kəndimizdə də vətən müharibəsinin igid qəhrəman oğulları var və o oğullardan biri də Bəhrəm İlyasovdur. Hal-hazırda biz onların ocağına, evinə gəlmişik, könüllülərlə bərabər. Gəliblər sizin yanınıza ki, sizi ziyarət eləsinlər, sizə baş çəksinlər, əlinizdən öpsünlər, Bəhrəmin əziz xatirəsini həm ehtiramla yad eləsinlər, həm də icazə versəniz əgər sizin həyətinizdə bir yaz abadlıq işləri aparmaq fikrindəyik. Ən çox xoşdur. Qardaşımız yaxşıca işləyir. Necəsiz? Sağ olun. Allah köməyiniz olsun. Nurana xanım, çox sağ olun. Var olun ki, belə bir layihəniz var. Uzun ömürlü arzu eləyirəm. Bu bizim xalqımıza bir nümunə olsun. Görün, analar, bəli, analar nə qədər sevinir. Allah hər birinə səbir versin, can sağlığı versin. Arzu eləyirəm ki, belə bir işimizi Qarabağımızda, bu şəhidlərimiz aldığımız Qarabağda hökumət verdiyi evlərdə inşallah o bağlarda işləyək. Deyək, bax, bu torpaqlar məhz bu şəhidlərin qanı ilə alınıb və onların da qapısında işləyək. Bir şəhid anaları var, ataları var, könüllülər var, qazilərimiz var. Mən özüm Kətlədə yaşayıram. Böyük bağım var, amma vallahi mən bu həvəsinə öz bağımda işləmirəm. Amma bu günlərim, bu günlərim burada hamımızın borcudur. Yəni, niyə? Biz deyiriksə, bir oğul itirin, minlərlə oğul qazanmışsınız. Onu dildə yox, əməldə də etməliyik və əlimizdən gələndə edirik. Çox sağ olun. Əziz tamaşaçılarımız, elə ötən verilişimizdə siz gördünüz ki, bizim Füzulidən olan qəhrəman bir oğlumuz, İlkinimiz artıq vətənə döndü, qardaş Türkiyədə dövlət dəstəyi ilə
Ali Baş Komandanımızın, Cənab Prezidentimizin dəstəyi ilə, xüsusi qayğısı, diqqəti ilə Türkiyədə olan həkimlərimiz bir ildən artıq çox böyük səylə, mücadilə verdilər və bizim ilkinimizi, vətən müharibəsinin qazisini nəhayət ki sağlamlığına qovuşdurdular və ilkinimiz Azərbaycanımıza döndü, vətənə döndü. Elə sizinlə bərabər biz onu qarşıladıq və bugün bizim könüllülərimizin arasında qardaş Türkiyəmizdən olan bir qonağımız da var. Qardaş, xoş gördük sizi. Əliniz, qolunuz var olsun. Bizim üçün çox xoş oldu ki, bugün könüllülərlə bərabər Vətən Müharibəsi şəhidlərinin evində siz də işləyirsiniz. Bizə də qismət oldu. Bizə də qismət oldu. Mutluyum mən də. Çox sağ olun, var olun. Xoş gəlmişsiniz Azərbaycana. Xoş gördük, sağ olun, var olun. Mən də misafir etdiyiniz üçün var olun, sağ olun. Biz sizə sağ ol borcluyuq. Çünki siz əgər bizim bir şəhidimizin, bir qəhrəman oğlumuzun həyətində belə canı könüldən, sevərəkdən əlinizə bel alırsınızsa, siz də mi bel deyirsiniz bura? Türkiyədə mi beldir? Beldir. Aha. Bəli. Siz burada canı könüldən işləyirsinizsə bu bizim üçün böyük fəxarətdir. Benim üçün qürurdur. Azərbaycan topraqlarında olmaq. Sağ olun, var olun. Ege'den Hazar'a kadar, Beşik'ten Mezar'a kadar, Azerbaycan, Türkiye. Ne güzel, bakın aziz tamaşaçılarımız, bu dostluğumuz, bu kardeşliğimiz ebedi ve sarsılmazdır. Bugün kardeş Türkiye'den gelen bir donağımız könüllü olarak, bakın bu əynindəki libası könüllü olarak giyinib və könüllü olarak Vətən Müharibəsi şəhidinin həyətində, əlində bel işləyir. Allah sizi qorusun. Allah cümləmizi qorusun, Azərbaycanımızı qorusun. Sizin simanızda qardaş Türkiyədə yaşayan bütün Türk dünyasının 7-dən 77-yə hamısını salamlayırıq. Sələm olsun, sələm olsun. Sağ olun. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır, əla. Davam eləyək. Sağ olun. Əziz tamaşaçılarımız, görürsünüz biz artıq hansı kəndə, hansı şəhərə gediriksə, o kəndin sakinləri də, bax beləcə gəncləri bizə qoşulurlar. Cəyirlidənsiz? Bəli, bəli. Bərdənin Cəyirli kəndi. Bəli, 2-ci Qarabağ müharibəsinin şəhid olmuş Səid Ədulovun əmisi oğluyam mən. Özüm müraciət elədim. Özüm müraciət elədim, özüm də müharibə iştirakçısı olmuşam. Çox sağ olun. Mən də böyük məmnuniyyətlə qardaşa yaxınlaşdım, dedim mənim üçün fərəng olar ki, mən də bu işdə qoşulmuş sizlərə. Şəhid ailələrinə dəstək yardımına mən də qoşularım. Var olasın. Çox sağ olun. Allah razı olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bir də dünyamızı əmin-amanlıq eləsin. Bir də bizlərə pis gün göstərməsin inşallah. Amin. Mən belə başa düşürəm ki, bizim sıralarımız günü-gündən genişlənəcək. Çox sizin kəndimizdən bir nəfər də yaxınlaşdı. Cəyirlidən. Bir nəfər də yaxınlaşdı. Dedim əlimə yaxınlaşacağım. Yəni gücüm nəyə qədər çatır? Yəni axıra kimi yanınızda iştirak eləməyə hazıram. Könüllülər işlədilər əziz tamaşaçılarımız. Amma əsas məsələ budur ki, görək ananın könlüncə oldu yoxsa yox. Bəyəndi könüllülərin işini yoxsa yox. Bir nəzarət elədi, necə işlədilər? Arzu xanım bəyəndi bayaq onların həyətində işləyəndə. Çox yaxşı. Allah ömürlərini uzun eləsin. Allah onlara dəyməsin. Nə deyim? Hamısı sizin oğlunuzdur. Ən gözəl, hamısı əlbəttə ki bizim oğlumuz. Bir oğul itirməklə illərdən oğul qazanmışıq. Oğullarımızla fəxr edirik, şəhidlərimizlə fəxr edirik, qazilərimizlə fəxr edirik. Yəni bundan gözəl bir iş mən təsəvvürümə gətirə bilmirəm. Qardaş həyətində, sözün əsl mənasında qardaş həyətində, qəhrəman şəhidlərimizin həyətində işləmək, onların azacıq da olsa bir zəhmətini çəkmək bu çox müqəddəs bir işdir. Söhbət ondan getmir ki, bizim şəhidlərimizin həyətində mütləq şəkildə abadlıq işləri aparılmalı. Düzdürmü Müşfiq müəllim, Ramin bəy, Cavid bəy, düzdürmü? Bayaqdan biz neçə həyətə gedirik, həyətlərimiz hamısı güldü, çiçəkdir, səliqə səhmanı da yerindədir. Amma burada bir mənəvi dəstəkdən, bəli. Bu qardaşlarımızın ruhu da baxır bugünkü gün. Onlar üçün ən gözəl xoşbəxtlik nədir? Onların anaları tək deyil. Allah bizi bu yoldan heç vaxt döndərməz inşallah. Əsr qardaş borcu budur. Bizi sizlərsiz, siz də bizsiz qoymaz inşallah. Çünki sizin övladlarınızın canlı şahidləri bizlərik. Könüllülər də var ki, qoşulub bizə. Həm buradakı könüllülərimizə o gözəl dualarınızı eşitmək istəyirəm, həm də hal-hazırda bizim Azərbaycanımızın sərhədlərini qoruyan, hərbi xidmətdə olan balalarımız var ki, hər biri sizin oğlunuzdur. Onlara bir gözəl arzularınızı deyin. Hamı bilir ki, biz
analar her zaman duamızı əsirgəmirik. Həm cəbhə bölgəsində sən yerdə olan hərbiçilərimiz üçün, həm bax belə gənclərimiz üçün, şəhid ailələrinə dəstək olan gənclərimiz üçün, hansı insanlar ki şəhidinə, onun qazisinə dəyər verir, hörmət edir, hərbisinə her zaman dua edirik. Çünki biz bir oğul itirsək də, minlərlə belə oğullar qazandıq və bunları gördükcə qürur hissi keçirir ki, bizim gələcəyimiz nə qədər gözəldir. Gör, nə cür gənclər yetişdiririk. Məktəbli var bunların içində, işləyənlər var, iş adamları var. Hətta bizim burada türk qonağımız da oldu. Biz, yəni, qardaş dövlətik. Əlbəttə, bizim ağır günlərimizdə Türkiyə bizim arxamızda durdu. Var olsun dövlətimiz. Əliniz, qolunuz yorulmasın, gənclər. Allah ordumuzu qorusun. Allah xalqımızı qorusun. Allah bizə dəstək olan, bax, belə gənclərimizi, Müşük müəllim var, Ramin oğlumuz var, başqa burada hərbiçilərimiz var. Hər birisini Allah qorusun, Allah daim pənahlarında saxlasın. Mən də öz adımdan təşəkkür edirəm. Bu tədbir çox gözəl başlamışsınız. Yəni, ardı axırıncı yox, axarıncı olsun inşallah. Yəni, sizin heç bir iş görülməsə də elə o şəhid anasının evinə girməyiniz, ona belə dəstək, ona belə qayğı göstərməyinizin özü böyük bir... Anaya dəstək deməkdir. Bütün şəhid anaları buna inanıram ki, gecə gündüz Allaha duacıdırlar ki, indi oğlanlarımızın alıb əmanət qoyub getdiyi torpaqları onlar qoruyurlar. Allah onların hər birisinə səbir, dözüm, can sağlığı, mətanət əzm eləsin ki, onlar da bu torpaqları öz şərəfləri ilə qorusunlar. Mən bu könüllərə də çox sağ olun deyirəm. Onların vətənpərvərliyi elə buradan sübut olunur. Yəni, onlar əgər bu günlərim əllərinə lapat qalıb, öz ürəkləri ilə bura gəlib iştirak edirlərsə, onların elə vətən üçün çağırışı deməkdir bu. Allah onlardan razı olsun. Hər birinizə təşəkkür edirəm. Gözəl övlətlərimizə, balalarımızın hər birisinə təşəkkür edirəm. Çox sağ olsunlar, zəhmət çəkiblər, əziyyət çəkiblər. Biz fəxr edirik ki, biz övlətlərimizin adları həmişə belə anılır. Könüllü olaraq bizə dəstəkdilər, mənəvi dəstəkdilər. Yəni, bizim oğullarımız vətəni xilas eləyəndə bax, bunlar üçün çalışdılar ki, bax, bu yerdə qalan gənclərimiz həyatı davam eləsin, gözəl yaşasınlar. Azərbaycan xalqı əminamanlıqla yaşasın. Ermənidə bir qarış torpağımız qalmasın. Bax, bunun üçün bu günlərim bunlar buradadırlarsa, onların sayəsinə biz bugün bir yerdə birləşmişik. Biz fəxr edirik ki, bizim övlətlərimiz qəhrəmandılar. Azərbaycan xalqının bax, bütövlüyü budur, birliyi budur. Bugün şəhid anasının yanında olmaq, şəhid valideynlərini anmaq, deməli, bütün 3000 şəhidi anmaq deməkdir. Onların özləri burada olmasa da ruhları bizləndir. Hər bir şeyi görürlər, hiss eləyirlər. Biz görməsək də onlar bizi görür. Və bugün də bax, bu gəncləri onlar görür, hiss eləyir ki, bugün ananın əllərindən gəlib öpürsə, biz elə bildik ki, övlətlərimizdir. Gəldi əlimizdən öpürsün. Allah sizdən, sağ olun. Allah sizdən də razı olsun. Sizdən, çox sizdən. Sağ olun. Bugün həm də elə bir oğulun evindəyik ki, o qorxmadan az bir sayda hərbçilərimizlə erməniləri Minbatın dağdan bir oğulun həyətindəyik. Yəni, onun doğulu böyə başa çatdığı bir həyətdəyik. Onun atasının, anasının yanında. Azərbaycan hər bir oğlu vətən üçün canını verməyə hazırdır. Hamısına minnətdarım, əziyyət çəkdilər. Ürəyimizi açdılar, çox sağ olsunlar, minnətdarım hamımızdan, Allah razı olsun sizə. Allah prezidentimizi qorusun və ordumuzu qorusun. Mənim hal-hazırda oğlumun biri cəfədədir. Allah hamısını qorusun. Sağ salamat qayıtsın. Sağ olun, İnşallah bu evdə toy eləyəsən. Bizi də qonaq çağırasın. Bugün doğrudan qürur vericidir. Çox sağ olun ki, bugün Bəhrəm balamız, şəhid Bəhrəm qardaşımızın bağında belə gəldilər, tənələ kömək elədilər, iştirak elədilər. Elə bil ki, Bəhrəmin əli ilə oldu bu işlər hamısı. Atasına təsəllü olaraq, bizim kimi şəhid atalarına təsəllü olaraq çox qürur vericidir. Allah ordumuzu qorusun. Bugünləri hal-hazırda xidmətdə olan əsgərlərimizi qorusun. Cəmi Azərbaycanımızı qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Sizləri də Allah var eləsin ki, gəlin. İşimiz burada yekunlaşmır. Biz burada çayımızı içirik və növbəti bir həyətimizə, qəhrəman bir oğlumuzun evinə, ocağına gedəcəyik.
Biz bir yolun yokuşundayık. Biz hal-hazırda Bərdənin hansı kəndidir? Molla İsalar kəndi. Molla İsalar, Molla Güllər kəndini tanıyırdım mən. Bu da Molla İsalar kəndidir. Bəli, bəli. Lap yaxşı. Emin qardaşımızın həyətindəyik. Vətən müharibəsinin şəhidi, qəhrəman oğlumuz. Eminin siz qardaşısınız. Bəli, bəli. Bugün könüllülər öz istəkləri ilə gəliblər ki, sizin həyətinizdə abadlıq işləri aparsınlar. Səhər açılandan Bərdənin bir neçə kəndində qonaq olmuşuq. Qəhrəman şəhidlərimizin ailələrini ziyarət eləmişik və dedik elə günün sonuna doğru sizin kəndə gələk. Çox sağ olun. Gələnin ayaqlarınız var olsun. Siz var olun. Mən bir millətə tarix yazan, səfərim dillərə dastan, dursa qarşında bütün cəhan, vermərəm öz torpağından. Bu qapı mənim üçün daha da əzizdir ki, mən Eminlə 3 ilə yaxın bir hərbi hissədə xidmət etmişik və döyüşdə də bir bölükdə, yəni Emin qardaşımız kəşfiyyatçıdır, kəşfiyyat bölüyünün müddətdən artıq idi. Yəni həqiqətən də şəhidlər haqqında nə qədər danışsaq azdır, Emin haqqında da nə qədər danışsaq vabşi azdır. Emin həqiqətən də qorxmaz bir oğluydu. Emin düşmən postunda qaldı və Emin qardaşımızın nəşri neçə aylardan sonra düşməndən alındı. Allah yerin məqamını yüksək etsin, Allah ailəsinə səbir versin və mən bu qapıya nə vaxtandır gələ bilmirdim, elə sizin sayənizdə gəldim, Allah razı olsun. Ananın əllərindən öptüm, Allah anamıza can sağlığı versin, inşallah bu qapıya xeyir işlərə gələk. Çox sağ olun. Əmin nəvəsidir. Əmin nəvəsi elə qardaşdır. Öz də hərbiçidir. Mən də özüm hərbiçi olmuşam, indi tətliyam. Nətər deyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cənab generalımız Polad Həşimova, mübarizə, bütün şəhidlərimizin hamısını Allah rəhmət eləsin. Yerləri cənnət olsun. Onlarla biz fəxr eləməliyik, qeyrətli. Bizim Azərbaycan ordusu qeyrətli ordudur. Qeyrətli oğlanları var. Bizlər var. Həmişə də Ali Başkomandanın yumruğunu göydə saxlayıb. İndi də saxlayıb. Bu dəqiqədə müharibə olsa, indi bu dəqiqədə saxlamağa hazırdır. Mən fəxr edirəm Azərbaycan ordusundan. Vətən bizimdir, torpaq bizimdir. Nətər deyim, bu torpaqda biz yaşayırıqsa, biz əziyyət çəkməliyik. Kim ki bu müharibədə, kim ki bu əziyyət çəkib, Allah hamısının canını sağ eləsin. Hamısına da minnətdarıq. Siz də xoş gəlmişsiniz. Çox sağ olun. Minnətdarım. Bayaqdan elə əziz tamaşaçılarımız, mən onu diqqətinizə çatdırmaq istəyirəm ki, Bərdə cəmaatı o qədər qonaqpərvərdir. İnandırım sizi, dost, tanış, kimin ki xəbəri olur ki, biz Bərdədəyik, bir-birinin ardınca zəng edirlər. Hamı evinə qonaq çağırır bizi. Çox-çox təşəkkür edirəm. Bərdə cəmaatı bir daha özünün qonaqpərvərliyini göstərdi. Amma inandırım sizi ki, hansı şəhidimizin qapısına gediriksə, özü də əvvəldən xəbər verməmişik o şəhidlərimizin ailəsinə. Biz heç qapını çalmadan artıq görürük ki, masalar düzüldü. Var olasınız. Allah sizi qorusun. Biz, mən özüm Xocalıdanam. 6 yaşımdan Bərdəyə biz qaşqın kimi gəldik. Və 18 il biz 105 deyilən bir peşə məktəbində yaşamışıq. Vallahi billahi öz bir otaqda qalmışıq. Öz məhlələrin bizə açıb verirlər ki, Bərdə cəmaatı bizə yəni bir dəfə olsun deməyib ki, yəni bu belə, bu belə. Əlinizdəki adı nədir? Kərənti. Kərənti Dəryazdır. Bizim bir bu belə el dilində Dəryaz deyirlər. Amma uşaqlıqdan belə görmüşük Kərəntidir. Şu yadımdan çıxmış, yox. Uşaq vaxtlara da olub, amma intihar çoxdandır da. Maşallah olsun. Deməli, görüşdə gələcəksə, hər yəni, kənd həyatı bizim içində bu, başqasının ola bilməz. Davam edin, davam edin, mani olun. Axırıncı dəfə nə vaxt belə işləmişsiniz? Valla, axırın səfər ən azı 2 il olar. Qapıda ağacın dibin. Bu kərənti elə bir alətdir ki, bax fikir verirsən, bir dənə çörünsə, amma
kərənti dədə babalardan bizə deyir ki, bütün bədəndə olan bütün əzələlər hərəkət edir. Yəni qol gedir, bədən çönür. Yəni həqiqətən də çox xeyirli bir şey. Heç bilmir, buna düzdür, bölgədən bölgəyə deyirlər, kərənti də deyirlər, dəryaz da. Biz də Qarabağlılar ona dəryaz deyirik. Amma kərənti də deyən var. Həqiqətən də çox kişilər olub ki, bir dəfə vurmağa, bir bəş getməyə, bir maşın götürübdür. Bizim damarımızda kursellər çağlayıbdır, anamız Cengiz'də bizi qundağlayıbdır. Akıncı yıl binədən sərhə tanımadı biz, düşmən axınlarına sərhə oldu sinəmiz. Televiziyasının Qarabağ Azərbaycandır proqramı bir qəhrəman oğlumuzun, bir qazi qardaşımızın evindədir, ocağındadır. Bugün dəyərli sənətkarlarımızla, ziyalılarımızla, hətta qazi qardaşlarımızla bərabər Xəqaninin görüşünə gəlmişik. Birazdan açıqlayacaq Yusuf müəllim, bugünün səbəbi nədir? Xəqani, belə deyim də, vətən müharibəsi hələ yenicə bitmişdi. Xəqani çox ağır yaralanan bizim qazilərimizdən idi və ilk dəfə olaraq Xəqani Gilin evinə biz qonaq gəlmişdik proqramımız adından. Xəqani hələ onda Yusuf müəllim yataqdaydı, hələ ayağa qalxa bilmirdi, hələ həkimlər deyirdilər ki, uzun müddət reabilitasiya müalicələri almalıdır ki, ayağa qalxsın və anasının, atasının bir gözü qalmışdı Xəqanidə ki, düzdür mü qardaş? Xəqani nə vaxt ayağa qalxacaq? Çox şükür bugünə əziz tamaşaçılarımız, şükürlər olsun ki, ağır yaralanan qazilərimiz yavaş-yavaş müalicə olunurlar. Sağ olsun dövlətimizin, dövlət başçımızın qayğısı və dəstəyi sayəsində artıq ayaqdadılar və bugün Xəqani çox normal şəkildə yeriyir. Yaxşıdır, tədbirlərdə tez-tez görürük Xəqanini, çox sevinirik. Yusuf müəllim, sizi burada görməyimə çox şad oldum. Dəyərli insan, dəyərli sənətkar, siz ki elə bu qazilərimizin könlünü şad eləmək üçün onların evinə, ocağına gəlirsiniz. Bu bir dünyadır bizim üçün. Ona görə sizi xalq sevir. Yəni biz çox doğma insanları bir-birimizə və mən bu günləri şərəf duydum. O Xəqanində olan o qəhrəmanlığı mən gördüm. Allah oğullarımızı bağlasın. Amma burada bizim Turan balamız var. O da bizim Qazi balamızdır. Fərqi yoxdur. O da Dərələyəz elinin balasıdır. Belə bir deyim var. Deyir, hər çətin asan olur. Amma çətin asan olur. Şükür bu günləri bala. Qardaş, gözlərin aydın. Mənim anadan olduğum gündür. Çox sağ olun, minnətdaram. Və mən hər zaman, hər tədbirdə, hər meclisdə bildiyiniz kimi Nuranə xanım orada oldu olmadı. Mən hər zaman ona minnətdaram. Çünki mən yaralandığım vaxtdan bizim evimizə ilk gəlib bizi işıqlandıran Nuranə xanım olmuşdu. Və burada dəyərli insanlar, mənim əziz ailəm, hamıza minnətdaram. Mən baş əyirəm qazi anaların qarşısında. Bütün şahidlərimizə Allah rəhmət eləsin. Əlbəttə ki, cənab Ali Baş Komandan İlham Əliyevin başda olmaqla bizim qeyrətli oğlanlarımızın qanı bahasında bizim Qarabağ torpaqlarımız alındı. Baş əyirəm. Və bugünkü gündə də mən fəxr edirəm ki, bu dəyərli verilişdə mən iştirak edirəm. Kurban olum yaradana yaradım. Yaraşıksan bu cahana, bu cahana. Kurban olum yaradana yaradım. Seninle dünya gülecek, gülecek. Hemen balam ad gün mübarek. Seninle dünya gülecek, gülecek. Ağzı balam ad gün mübarek. Ben bayağı bacıma bakıram. Qəhrəman balamızın, Orxan balamızın
anasıdır. Orxan balamız yeri cənnətdir bacı. Allah üzüyə qələsin. Sən çövrəldin, mən də çövrə insanam. Amma bu insanlar hamısı sənin mənəvi bağlarındır. Düzdür. Orxan balanın yeri verənməzdir. Amma var ol bacı. Allah üzüyə qələsin. Allah nə bilim sənə səbir versin, xalqımıza səbir versin. O bağlarımızın sayəsində qoy bütün şəhidlərimiz ruhu şad olsun. Şəhid analara mən buradan deyirəm ki, bacılarım, Allah sizə səbir versin. Vətən yolunda gedən övladlarımızın yerləri cənnətlidir, şükür Allah. Və mən çox təşəkkür edirəm ki, siz bugün bir qazi oğlunuzun, Xəqani balanızın ad günündə iştirak edirsiniz. Xəqani balamın ad gününü təbrik edirəm. Bütün qazilər, şəxsən mən bir ana kimi, mən uşaqları görəndə, mən elə bilirəm o anı yeni yaşayıram. Təbrik edirəm Xəqanini, o gün olsun onun xoş gününə, xeyri günlərinə. Toyuna yığışaq bura. Sağ olun, var olun. Hamınıza minnətdarlığımı bildirirəm. O gün olsun ay Allah. Elçi özə səni an verim Allah elçiyə mən də gedəcəm. İnşallah, inşallah. Oldu. Özə Şamaxıya. Sarı torpağa gedəcəyik. Öpürəm mənim xalaları. Xalalar sizi var olun. Siz qəhrəman xalasınız. Onun anası qəhrəman anasıdır. Allah sizləri var eləsin və mən burdan arzu bazıma deyirəm bacı. Bazım kimi deyirəm. Ağaran saçlarına qurban olum. Mən bir daha sizə xoş gəldim deyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qalan qazilərimizə can sağlığı versin. Bugün Xəqaninin ad günüdür. Xəqani də öz ailəmiz adından, bacılarım adından, qardaşlarım adından təbrik eləyirəm. Uzun ömür, can sağlığı arzulayıram. Sizə də bir daha təşəkkürümü bildirirəm. Xoş gəlmişsiniz. Qəhrəman oğul böyütmüsünüz. Vətənimizi sevdirmisiniz. O üç rəngli bayrağımızı sevdirməyi bacarmısınız. Şəhid qardaşlarımızın qardaşıdır o evlatlarımız. Yaşayan şəhidlərimizdir. Allah sizləri var eləsin. Sağ olun, minnətdarım. Təşəkkür edirəm. Danışın, rahat danışın. Gəlmişsiniz, minnətdarım. Gələn ayaqlarınız var olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün qazilərimizə Allahdan şəfa diləyirəm ki, mənim oğlum olmaq şərəfindən. Ən gözəl ad günü elə bu gündür mənim üçün. Valla bu gün mən çox şad oldum. O bizim Səməd Vurğunun gözəl bir şeir var, ondan bir kuplet mən deyəcəm. Deyir, el bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Azərbaycanım. Ay gözüm canım, Azərbaycanım. Can, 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 Azərbaycan. Can, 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 Azərbaycan. Bu torpağa, bu yerə sıralanır dağ kimi. Kəmək hələ bəyə canımızla bağlıyır. Bu torpağa, bu yerə sıralanır dağ kimi. Yaşa, yaşa, yaşa Azərbaycan.
mənim yerim. Hay can. Kim danışdı? Uşaqlar danışdılar. Mənim nitqimdə problem can var. Can qardaşım, can. O problemli nitqinə bacın qurban. Sən ki o müharibədə canını qoymusan, o nitqini itirmisən. Allah səni qorusun. Sən bizim üçün nə olur olsun əzizsən, başımızın tacısan. Sən o danışığında ki bir balaca narahatçılıq hiss edirsən, biz hər birimiz saatlarla sənə qulaq asmağa hazırıq. Allah səni qorusun. Allah sizlərin can sağlığı versin. Çox sağ olun. Saydığınıza görə, seçdiyinizə görə. Bu gün gəldiyinizə görə Xəqanın sən hər şeyin yaxşısına layiqsən. Yusuf müəllim, çox sağ olun. Arzana, çox sağ olun ki, bizi ilə bir yerdəsiniz. Həmişə. Can, əziz qardaşım. Sağ olun. Xəqandı, vətəndi, Turandı, Vüsaldı, o biri qazilərdi. Yəni mənim yanımda olan bu qazilər həqiqətən də mənim oğlanlarımdır. Həqiqətən də mən o qədər bunları çox sevirəm. Bir oğlum qədər. O qədər sevirəm. Var olsun bunları. Vətənimiz azad olub. O mənfur ermənilərə də Allah lənət eləsin. Bir də onlar baş qalxızmasın. Bir də mən bu ölkəyə Azərbaycana sür arzulayıram. Bir də Xaqaniyə xoş ömür, gözəl həyat, bir də toyunda iştirak eləyək, toyun görək. Qaldı o elçi məsələsinə, onu Xəqanı özü təyin edəndə xəqalar, halalar hazırdır. Hazırdır, nə vaxtı? Üzüyümüzdə hazır olmasa da indi dünyamız gör belə həm bollu. Yox, niyə ki, yaxşıdır, hazırdır. Apararam, qurbandır Xəqaniyə. Apararam, niyə xərab aparmam? Xalası öz canı ilə də qurbandı ola, malı ilə, dövləti ilə də qurbandı ona. Hamısı qurban olsun Xəqaniyə. Xəqani, inşallah, bayaq dediyim kimi, inşallah gələn səfər bizim bura yığılmağımız sənin xeyir işində olar, inşallah. Allahdan sənə ailə səadəti arzulayırıq. Allah xoşbəxt diləsin. İnşallah, bir sözlə, toyunda yığılarıq bura, Allahın köməliyi ilə. Çox sağ olun, xoş gəlmişsiniz. Mən də Allahdan rəhmət diləyirəm şəhidlərimizə, qazilərimizə Allahdan şəfa diləyirəm. Xəqaniyə də sizə özür bir daha xoş gəlmişsiniz. Xəqaniyə də uzun ömür, can sağlığı arzulayıram, 100 yaşasın. Mən də Xəqani qardaşımı təbrik edirəm. Allah uzun ömür, can sağlığı, acil şəfalar diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazi qardaşlara da şəfa versin. Çox sağ olun. Allah səni qorusun, bura. Çox sağ olun, var olun. O gün özümün toyunda iştirak edəsiniz. Çox gözəl ürəyimizdir. Allah Allah var eləsin. Səni bir 10 dəqiqə bir gözləyəm, qoy böyük dayısı gəlsin. El arasında yaxşı bir məsəl var. Deyərlər ki, Zirək bacı oğlu dayıya oxşar. Gəlin alqışlayalım bu dayıları. Can. Dayımız deyir ki, əziz tamaşaçılarımız, mən kiçik dayıyam, böyük dayı yoldadır, Şamaxıdan gəlir.
gözləməriz. Ona görə biz bir bağlaca reklamlara fasiliyə çıxırıq. Böyük dairi gözləyirik. Əlacımız yoxdur başqa. Xəqani balamıza Allahdan şəfa diləyirəm. Artıq şükür bu günə ayaqdadır. Şükürlər olsun. Xeyir işinə yığışaq. Sizin də işiniz daim olsun. Həmişə bizimlə birlikdə olun. Yusif müəllim, sizə Allahdan gözəl səs diləyirəm. Hamınızı alqışlayıram ki, bugünkü gündə qazilərimizin yanındasınız. İnşallah ki, hər zaman bizimlə birlikdə uzun yollarımız olsun. Mən Nuranə xanım sizə düz deyim ki, oktyabrın 30-u 31-i idi. İstər-istəməz mən yaralıydım, biraz insan ağrıyır da. Həkim mənə gəldi, dedi ki, o həkimə burdan mən ona salamlar deyirəm və ona hər zaman ömrümün axırınacan ona duacı olacağam. Adı Zaur həkimdir. Əsl deyə bilərəm ki, Azərbaycan oğludur. Əsl Azərbaycan həkimidir o. Dövlət sərhəd xidmətinin hərbi qospitalında. Sağ olsun. Mənə bir söz dedi, dedi Xəqani, heyfslənmə. Allah Taala bir qapını bağlayır, bir qapını açır. Sənin gələcəyin hələ qabaqdadır. Mən onu o deyəndə başa düşməmişdim. İndi başa düşürəm ki, sizin kimi belə gözəl insanlar, Yusif müəllim deməyəcəm, Yusif əmi kimi dəyərli sənətkarımız bugünkü günə məni tək qoymadı. Mən o 5 qardaşı 5 dənə salamlayıram ki, belə bir ər oğlunu siz əmisi dayısınız. Ordumuza Allah can sağlığı versin, əskərlərimizi Allah qorusun, zabitlərimizi Allah qorusun. Başda möhtərəm prezidentimiz olmaqla, xanımı olmaqla onlara can sağlığı versin. Ölkəmizə, vətənimizə, Azərbaycanımıza yalnız və yalnız belə gözəl günlər qismət olsun. Bugün həqiqətən çox xoş oldu bizim qəhrəman oğlumuz, bizim qazimiz, bizim Xəqani oğlumuzun ad günündə bir yerə yığıldıq əziz tamaşaçılarımız. İnanıram ki, bizi hal-hazırda İzləyən bütün tamaşaçılarımız Xəqani, sənin ad günün münasibəti ilə səni ürəkdən təbrik edirlər, səni bağırlarına basırlar, öpürlər, səni hər birinin oğlusan, hər birinizlə qürur duyuruq. Qarabağ! Azərbaycandır! Xəqaninin ad günü münasibəti ilə qonaqların ardı arası kəsilmir, bayaqdan gəlirlər, xoş gəlib səfa gətiriblər və qeyd edeyim ki, Azərbaycanımızın müxtəlif bölgələrindən qazi qardaşımızı təbrik etməyə gələn yaxınlar, qohumlar, əzizlər var və bayaqdan bu ailə bir nəfəri gözləyir. Düzdürmü Yusif müəllim? Bəs böyük dayı gələcək, özdə Şamaxıdan gələcək, elə biz də qoşulduq, sizi gözlədik, xoş gəlmişsiniz. Görünür ki, bu evdə sizin ayrıca hörmətiniz var. Birincisi, bu ev mənim lap ən yaxın qohumlarımdır, sonra da Xəqani bacım oğludur. Allahdan arzu edirəm ki, bacım oğlunun o gün olsun ki, birinci toy məclisinə yığışaq. Toy olsun. Deyir ki, şairim sözlər, deyir, bu zalim fələn rüzgarına bir bax. Əyyam xoş keçəndə devran gülərmiş. Qış tez züləndə, yaz saz gələndə, baxsa bar verəndə bağban gülərmiş. Bu dünyanın kərəmkanı var. Ədalət hakimin haqq divanı var. Bu çərx fələyin nərdivanı var. Enən ağlarmış, qalxan gülərmiş. Mən Allahdan arzu edərəm ki, Azərbaycan xalqı həmişə yüksələndən olsun, enəndən olmasın. Enəni, enən xalqı, erməni faşizm işğalçılarını arzu edərəm ki, həmişə enəndən olsun, olublar da, olacaqlar da. Mən də ilk öncə yenə deyirəm, gələn hər kəsə minnətdaram, Şamaxıdan mənim Axsaqqal dayım, bizim elimizin Axsaqqalı.